Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bu gün Qurban bayramıdır. Hər birinizi bu gözəl müqəddəs bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Allah bütün qurbanları və etdiyimiz duaları qəbul etsin. Hər birimiz üçün xeyir və uğur gəlsin, inşallah. Bu gün sizinlə Qurban bayramı temalı bir kötək tort resepti paylaşacağam. İnşallah bəyənib siz də hazırlayarsınız. Bunun üçün bizə ilk öncə bir rulet, rulet üçün isə Beş ədəd yumurta və bir stakan şəkər tozunu mikserlə yaxşı çalırıq. Gördüyünüz bu vəziyyətə gəldikdən sonra isə bir stakan dolu un, bir çay qaşığı soda və bir az vanil onu yavaş-yavaş əliyərək qarışdırırıq. Və gördünüz kimi sobanın sinisinə yağlanmış kağız sərdim. Daha sonra Bu biskvitimizin xəmrini əlavə edirik. E, 170-200 dərəcədə sobada bişməyə qoyuruq. Tecc bişir. Biskvitimiz hazırdır. İlk istisi buxarı çıxdıqdan sonra e, ruletinizin qırılmaması üçün sadəcə bir dəfə belə gördünüz kimi bükürsüz və qıraxırıq soymağa. Yəni heç bir zaman ruletdə qırılma olmur. Sizinlə daha ə, xırdalıqlarla rulet resepti paylaşmışam. İnşallah, baxmayanlar baxarsınız. Ə, yəni daha necə etmək lazımdır ki, ruletimiz ə, qırılmasın, çatlamasın. Gördüyünüz kimi çox gözəl, səliqəli bir formada kağızdan çıxır. Ruletimizi kremləyirik və bükürük. Daha sonra gördüyünüz kimi bir az ə, belə bir formalı kəsirəm iki tərəfindən də kəsirəm ki, kötük forması verə bilək. Gördünüz kimi, istədiyiniz bir qaba yerləşdirib və o kənar hissələri də kremliyib yapışdırırıq rəxletimizə. Kötük forması vermək üçün. və bol-bol hər tərəfinə üzünü kremliyirik ki, çəngəllə tortumuza kökü forması verəcəm. İndi görəcəksiniz. Yəni bunun üçün yaxşı kremləmək lazımdır hər tərəfinə. Gördünüz ki məlacın o kəsilmiş hissəsinin halqalarını düzəltmək üçün belə çöp şişdən istifadə etdim. Diş çöpündən istifadə etmək olar. Yəni bu formada halqalar edirik ki, daha təbii alınsın və çəngəl vasitəsilə də üzərindən dekor verəcəm. və gəldik ən sevdiyim hissəyə mastika ilə oynamağa. Demək, e, hər hissəsini çəkdim ki, evdə hazırlamaq istəyənlər üçün asan olsun. Gördüyünüz kimi, ilk öncə qoçumuzun ayaqlarını kəsdim, daha sonra başını forma verəcəm. E, yəni videoda tam aydın formada çəkdiyimi düşünürəm. İnşallah xoş izləmələr.